Sensiz geçen günlerimi anlatacak bir cümle yok. Senden sonra geçen ömrün sevincinden kederi çok. Gözlerine alışmamış nedir sen itirdim ben. Ezrail'e teslim olup sevgimizi bitirdin sen. Mən ki səni tərk etmədim, qismətinmiş yarım ömür. Bu göylərin fərmanıydı, Tanrı özü verdi əmir. Mənə düşən boyun əyib yazım ilə barışmaqdı. Neyneyim ki, xəzan ömrə vaxtından tez yağış yağdı. Necə qıydan? Necə qıydın cavan cana, məni tənha qoyub getdin. Sağalmamış yaraların qabığını soyub getdin. Yetim qalan arzuları xəyalınla bölüşürəm. Səndən sonra qırıq qəlbdə bir nezgili böyüdürəm. Ruhum yenə səninlədi, səni qoyub gedərmi heç? Bax, hər gecə yuxulardan yuxuna da edirəm keç. Qurban olum, amma bircə dərdim sənə dərd olmasın. Başını qat, tənhalıqdan qoy ürəyin yorulmasın. O sarılmış son rəsmini gəzdirirəm üzərində. Yarım qalan sevgimizi saxlayıram ürəyimdə. Saçlarım da ağarıbdı, arasında qaralar var. Kürəyimdə dost əliylə vurulan çox yaralar var. Hər baxanda göy üzünə, o səmada axtar məni. Ulduzların sırasında, asimanda axtar məni. Göylər məni səsləyəndə, səni yerdən qoparmışam. Bağışda ki, bağışda ki, öz ruhumla səninkində aparmışam.